Mobil telefonlarımız bir neçə dəqiqəlik sönür. Açıldıqdan sonra isə şəxsi məlumatlarımız və bank kartlarımızda olan pullar yoxa çıxır. Bəli, düz eşitdiniz. Mobil telefonlarımız kiber dələduzların hədəfindədir. Üsullar fərqli olsa da məqsəd hər zamanki kimi eynidir. Cinayət yolu ilə pul qazanmaq. İnformasiya texnologiyaları üzrə ekspert Fərid Pərdəşunasın sözlərinə görə, mobil telefonlarımıza olunan kiber hücumlar rəsmi olmayan mənbələrdən yüklədiyimiz proqram və ya mobil tətbiqlərlə bağlıdır. Həmin təhlükəli proqramlarda müdaxilələrə qarşı müdafiə sistemi olmadığı üçün kiber cinayətkarlar asanlıqla mobil telefonlara daxil olurlar. Biri hər hansısa bir xüsusi proqramlardır, deyək ki, WhatsApp-ın daha da təkmilləşdirilmiş qeyri-rəsmi variantı WhatsApp Plus olsun, eyni zamanda reklamsız YouTube izləmək imkanı olsun və yaxud da hər hansısa qumar mərc oyunu saytı, hansı ki qeyri-qanuni olan, yəni kənar tətbiqlər burada nəzərdə tutulur ki, onların hər hansısa birinin daxilində hal-hazırda zərərli fayların olduğu ehtimal olunur və hakerlər adətən belə fayllara hədəf götürürlər ki, onlar Play Protect-dən yayına bilsinlər, yəni Play Store-un rəsmi regulyasiyasından yayına bilsinlər və həmin tətbiqləri hədəf alırlar. Ekspert həmçinin vurguladı ki, mobil telefonumuzda belə hücumlar zamanı problemi mütəxəssis yardımı ilə həll etmək mümkündür. Smartfonun ekranı qaralır. Əgər siz bank əməliyyatı həyata keçirmişsinizsə, ekranınız birbaşa hakerə ötürülür. O sizin giriş kodunu bilir, eyni zamanda telefona təsdiq kodunu göndərir. Telefona daxil ola bildiyi üçün sizdən icazəsiz o telefona gələn təsdiq kodunu da dərhal götürə bilir. Əgər belə şübhəli əməliyyatlara rastlaşsanız, ekran qaraldı və yaxud da ki smartfon sizdən xəbərsiz söndü, yandı, dərhal bankla əlaqə saxlayıb kart hesablarınızı dondura bilərsiniz. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi də vətəndaşlara xəbərdarlıq eləyib. Bildiririk ki, qeyri-rəsmi mənbələrdən tətbiqləri yükləməyin və cihazınızın parametrlərində qeyri-rəsmi mənbələrdən quraşdırılmalara icazələri qeyri-aktiv edin. Yalnız rəsmi mənbələrdən istifadə edin və yalnız rəsmi mağazalardan tətbiq yükləyin. Quraşdırdığınız tətbiqlərə və verdiyiniz icazələrə diqqət yetirin. Tətbiqlərin etibarlılığını araşdırın və tam etibar etdiyiniz təqdirdə həmin tətbiqi quraşdırın. Qısacası, vətəndaşlar dələduzların qurbanına çevrilməmək üçün şəxsi və bank kartı məlumatları ilə bağlı təhlükəsizlik tədbirlərinə ciddi yanaşmalıdır.